Xoş gördüyünüz izleyiciler. Mayın 9-unda əsasən, yəni əsas kütləsi vaxtilə tarixi torpaqlarımız olan Qərbi Azərbaycan İrəvan xanlığından olan bir qrup ziyalımız başda Ərciyəz Universitetinin professoru Qafar Çaxmaqlı olmaqla Qərbi Azərbaycan İrəvan Respublikasının elan edilməsi haqqında bir onlayn konferansda fikir bildirdiler ve bu tabi ki cemiyette bir mənalı karşılanmadı. Bununla bağlı hatta öz ülkemizde bile farklı fikirler oldu. Ama artık bir ay yarımdır ki təxminən bu proses gedir. İrəvan Respublikasının, mən əslində İrəvan Respublikası adlandırılmasının tərəfdarıyam şəxsən. Çünki Qərbi Azərbaycan Respublikası adlandırılması bir də Güney Azərbaycandakı Qərbi Azərbaycan Ostanı ilə bir paralellik təşkil edir. Ona görə Qərbi Azərbaycan və yaxud da İrəvan Respublikasının yaradılması yönündə hansı işlər görülüb? Bu Respublikanın elan edilməsi zərurəti haradan meydana çıxdı? Bütün bu məsələləri aydınlıq gətirməkdən ötürü tanınmış siyasətçi, tarixçi hal-hazırda həmin İrəvan Respublikasının yaradılması yönündə Təşkilat Komitəsinin sədr müavini və ictimai siyasi məsələlər üzrə sədr müavini Qələndər Muxtarını bugünkü verilişimizə dəvət etmiş. Qələndər bəy, xoş gördük. Yəni, təbii ki, İrəvan Respublikasının yaradılması yeni bir məsələ deyil. Zaman-zaman, özəlliklə, birinci, ikinci deportasiya nəticəsində oradan köçən insanların dilindən də eşitmişik. Bütün Azərbaycan ideyasını daşıyan insanların dilindən hər zaman eşitmişik. Və nəhayət bu məsələ reallaşdı, yəni ideya olaraq reallaşdı və may ayının 9-unda hürmətli Qafar müəllim bunu elan elədi. Və artıq həmin ideyanın, yəni öndə gedənlərindən birisiniz, siyasi məsələlər üzrə muavinsiz. Mən istəyərdim ki, öncə buna toxunaq. Bu ideya haradan qaynaqlandı? Məhz may ayında olması. Çünki may ayında həm də Cumhuriyyət qurucularımıza qarşı ciddi hücumların şahidi olduq. Cumhuriyyət qurucularımız İrəvanı veriblər. Buna da bir kəskin. Yəni aşağı-yuxarı son zamanlarda biz bununla üzləşmişdik. Hətta dövlət başçı səviyyəsində bu məsələnin üstünə gəlindi. Və nəhayət elan olundu və artıq çox geniş bir heyəti də var. İdarə heyəti var, təşəbbüs qrupu var, təşkilat komitəsi var. Mən istəyərdim həm İdeyanın yaranma zərurəti, həm də görülən işlər haqqında öncə bununla başlayaq söhbətimizə. Mən əvvəla təşəkkür edirəm ki, dəvət etmişsiniz və tamaşaçılarınızı da salamlayıram. Əvvəla bu ideya ilə bağlı bir neçə məqamları mən diqqət cəlb eləmək istəyirəm. Əvvəla Qərbi Azərbaycan torpaqları və İrəvan Respublikasının elan edilməsi məsələsi mən çox istərdim ki, bütün Azərbaycanın itirilmiş ərazilərinə qayıdışın kontekstində baxılsın. Dəyərləndirilsin. Bu məsələ biz tarixi torpaqlarımızdan imtina etməmişik. O torpaqların erməni işğalında qalması faktıyla barışmamışıq və bizim millətin aydınları, millətin önündə gələn insanlar zaman-zaman bu məsələ haqqında düşünüblər, zaman-zaman bu ideyanı ortaya atıblar. Və bu təksə İrəvanla və Qərbi Azərbaycan torpaqlarına bağlı məsələ deyil. Bütövlükdə Azərbaycanın tarixi əzəli bizim babalarımızdan bizə miras qalmış torpaqlara sahiblik uğrunda başlanan bir mübarizənin tərkib hissəsidir. Və bütün proses bu kontekstdə öz həllini və izahını tapmalıdır. Bu məsələ ilə bağlı mən açığı etiraf edeyim ki, müxtəlif dövrlərdə, müxtəlif şəxslər tərəfindən Qərbi Azərbaycan mühacir hökumətinin yaranması, indi ad şərti olaraq müxtəlif cür deyilir, müxtəlif adamların dilindən bu ifadələr səslənilib. Hətta biz tələbə vaxtı 90-cı illərdə Milli Azadlıq Hərəkatı başlayanda bu məsələnin gündəmə gəlməsinə bir amil səbəb olmuşdu. O amil oradan əhalinin deportasiya olunması, yəni köçürülməsi, öldürülməsi, məhv edilməyə məruz qalması. Bizdə bu sualları doğurdu və o ərazilərə iddia məsələsi ortaya gəldi. O cümlədən bu iddia ilə yanaşı Azərbaycan Komünist Partiyasının tarixin ədalət mühakiməsi qarşısında qoyulması məsələsi Azərbaycan Komünist Partiyasından gedirdi. Ərazilərimizin itirilməsi ilə bağlı faktlar ki, vardı artıq biz tarixçiydik, tarixçi olaraq da bilirdik və o dövrdə olan, məsələn, Paşa Həsənli, bizim tələbə yoldaşlarımız, Dilavər Əzimli, Rəsul Hüseynli və digər bu aktiv tələbə hərəkatının və xalq hərəkatının gənclik qoluna məxsus olan aktivistlər tərəfindən bu məsələ dəfələrlə müzakirə predmeti oldu. Yəni, o vaxtdan bu ideya vardı.
ama söhbət itirilmiş torpaqlarımız deyərkən Göyçə, Zəngəzur və İrəvan daxil olmaqla 29,8 min kvadrat kilometrlik Ermənistan Respublikası adlanan bugünkü Ermənistan Respublikasının ərazisinin olan iddialarımızdan gedir. Qələndər bəy, çox üzr istəyirəm, mən burada bu sualı verməyə bilmərəm. 1918-ci ilin may ayında cəmi 9000 kvadrat kilometrlik İrəvan deməli xanlığının ərazisində gəlin belə danışaq da İrəvan xanlığının ərazisi Rusiya quberniyasının deməli Tiflis quberniyasının tərkib hissələri idi. Onda isə Azərbaycan dövləti də yox idi ki, onun nəzarətində olsun. Bugün faktiki olaraq Azərbaycan kimi dövlət var, hətta Sovet Sosialist Respublikasının tərkibində olan bir Qarabağ kimi muxtar vilayət var, amma biz ona sahib çıxa bilmədik. Amma gəlin 18-ci ildə cəmi 9000 kvadrat kilometr ərazini veriblər, yəni güzəşdə gediblər, deyiblər ki, olmasa Bakını qazanaq, Azərbaycanı qazanaq və ondan sonra Sovetlər dönəmində o 9000 kvadrat kilometr gəldi. Göyçəni, Zəngəzuru, İrəvan xanlığını əhatə edin. Buna bir Rüfət Bey, qısaca mən deyim. O dövrlə bağlı bütün tarixi sənədlərin mütləq əksəriyyəti ilə tanışım. Azərbaycan Milli Şurası bu mərhələ-mərhələ gəlib. Əvvəla mən sizə bir məsələni deyim ki, Çar Rusiyası erməniləri bura köçürsə də ermənilərə dövlət verə bilmədi, vermədi. Və deyək ki, suqut etdi Çar Rusiyası. Təxminən 20 neçə il o qalmışdır bir İrəvan, Yerevan quberniyası. Quberniya şəklində olanda belə Çar 1. Nikolay öz həyat yoldaşı ilə 1837-ci ildə həmin əraziyə gəldi və ermənilərin orada törətdikləri, oradakı baş verən hadisələrdən çox pis qəzəbləndi. Aleksandropol deyirlər, ha, bax, həmin ərazi də onun gələn arvadının adına verilən şəhərdir, bizim Azərbaycan şəhəridir. Və orada ermənilər daha çox məskunlaşmışdı. Mən bir məsələni deyim ki, bu türk Osmanlılar 18-ci ildə tutmasaydı, həmin ərazi, o Aleksandropolu bunlar özlərinə paytaxt eləməyə fikirləri vardı. Yəni, İrəvan deyildi. Və orada 1840-cı ildə erməni quberniyasını ləğv elədi. 27-ci ildən 40-cı ilə qədər mövcud olur İrəvan quberniyası. Naxçıvan və İrəvan xanlığının ərazilərində yaranmışdı və onu ləğv elədi. O 9000 necə 29000-ə çevrildi, ona bir qısa sizdən cavab eşidək. Mən deyim, 9000, birincisi bu razılaşma, 9000 kvadrat kilometrli razılaşma Mudros sülhü ilə aradan qalxdı. Hətta Mudrosdan əvvəl İstanbul konferansı vardı, amma İstanbul işğal olundu deyə bu artıq Osmanlı İmperatorluğunun talihi və Mudros sazişi bir aradan bağlandığı üçün bu məsələ qüvvədən çıxdı. Qüvvədən çıxan kimi ermənilər bunu elan etmək istəmirdilər. Mən sizə bir faktı deyim ki, Cumhuriyyətin elan olunması may ayının 28-idir bizdə. Ermənilər bunu 19 iyunda elan ediblər. Niyə? Ermənilər çox narahat idi, bu dövləti elan eləməyə qorxurdular, çünki dövlət yaranmalıdır Türkiyənin ərazisində. Bu ərazidə dövlətin yaranması proqrama daxil deyildi. Ona görə də Mudros sazişi imzalanan kimi Osmanlı İmperatorluğunu təslim. Osmanlı ərazisində ermənilər təzdən iddianı ortaya gündəmə gətirdilər və erməni nümayəndə heyəti, məsələn, bizi Paris Sülh Konferansına buraxmırdılar, nə qədər Azərbaycan nümayəndə heyəti ağır çətinliklərlə, müsibətlə getdi, amma ermənilərin 3 mərkəzdən orada heyəti vardı. Şübhəsiz. Erməni Xristiyan kilsəsinin nümayəndəliyi biri idi, başqa erməni nümayəndə heyəti gəlmişdi, Amerika erməni icmasının nümayəndəsi və Ermənistan dövlətinin nümayəndələri. Bunlar 3, təqribən siz təsəvvür eləyin də, Osmanlı İmperatorluğunun ərazisi olan Qara dənizdə çıxışı təmin edən Trabzondan tutmuş Aralıq dənizinə qədər ki, bütün ərazilərə iddianı irəli sürdülər. 7 böyük əyalətlər Türkiyənin. Cənubi Qafqaz da qalmaq şərti ilə, yəni buradakı ərazilər də qalmaq şərti ilə. Bu məsələləri qoyduqdan sonra o vaxt Osmanlı artıq aradan qalxmışdı, amma dünya bundan narahat idi. Dünya niyə narahat idi? Rusiya yox idi, Qafqaz ziyyəsiz qalmışdı, Qafqazda söz sahibi keçmişi İngiltərənin protektoratlığına. Dünya müharibəsində qalib dövlət kim idi? İngiltərə. Ona görə İngiltərə hansı mövqeyi istəsəydi, o şəkildə proseslər gedirdi və İngiltərə də burada çox dayana bilmədi. İngiltərə dayana bilmədiyi ərəfədə, yəni İngiltərə müharibələrdən, o cümlədən çox çökürdü İngiltərə və əslində dünya müharibəsindən sonra dünya ağalığı İngiltərəyə maliyyə kapitalı ilə kömək eləyən, maliyyə ilə kapitalı ilə kömək eləyən Amerikaya keçmişdir. Amerika müvəqqəti İtaliyanın bu da mandatlığını, Cənubi Qafqaz üzrə mandatını tanıdı, sonra Amerikanın özü bu məsələni getdi. Bax, görürsünüz, Böyük Ermənistan xəritəsində Woodrow Wilson'un əlinin işarəsi ilə qoyduğu bir xəritə də var ki, yəni haralar istəyirsiniz. Amma bu ərazilərdə ermənilərin sayı həddən artıq az idi və
heç sıfırın aşağısında erməni əhalisinin sayı vardı bu ərazilər. Ona görə də burada erməni dövlətinin yaranması reallığa sökənmirdi və Atatürk'ün başlattığı istiqlal hərəkatı həm Avropanı, həm Amerikanı çox ciddi şəkildə narahat eləməyə başladı. Ona görə də erməni məsələsi get-gedə gündəmdən çıxdı. Və bir də bir mühüm məsələ vardı. Bolşeviklər də erməni dövlətinin bu ərazidə yaranmasını istəmirdilər. Leninin imzaladığı dekret Sovet Türkiyə Ermənistan haqqındaydı. Və bu mandat Şamyana verilmişdi. Şamyan o məsələlərlə məşğul olmalı idi. Amma buradakı vəziyyət dəyişdi. Artıq Osmanlı qoşunları yəni belə deyək, təhvil təslim prosesləri başlananda hansı mühüm məsələlərlə əlaqəli olaraq Ermənilər ərazilərini genişləndirdilər. Bura birinci nə daxildir? İngiltərə ki, bu ərazilərə gəldi, Osmanlı məğlub olan ki, İngiltərənin bir mənalı dominantlığı olanda o vaxt yaranmış Qars Respublikası aradan qaldırıldı. Qüzey Qafqaz Türk Cümhuriyyəti aradan qaldırıldı və Osmanlı, üzr istəyirəm, və Ermənistan iki dövlətlə, Azərbaycan Respublikası ilə müharibəyə başladı və Gürcüstanla borçalı istiqamətindəki ərazilər uğrunda müharibəyə başladı. Aprel 1918. 18. Bu müharibələr əsnasında ərazilərini xeyli genişləndirdi və ermənilər o vaxt dəqiq bilirdi ki, bunlar anklavda erməni dövlətidir. Bunlar hansı niyyətlə yaradılıb? Yerevan şərqə, qərbə, cənuba doğru genişlənə biləcək bir yer idi və ən geosiyasi bir məkandır. Rusiyanın, məsələn, erməni siyasətinin kökündə duran ən başlıca geostrateji məntəqənin mərkəzi İrəvan hesab olunur. Məsələn, mən sizə bir şey deyim də, İrəvan uğrunda gedən savaşda dünya tarixində, məsələn, Osmanlı ilə Səfəvilər arasındakı bütün müharibələr bircə halda, bircə dəfə İrəvanın işğalında hər ikisi bu əməliyyatlara qoşulur. İki dəfə görürsünüz, Rus, Türk və Qacarlar Rus müharibələri ancaq İrəvan üstündə. İrəvanın təslim olması ilə Cənub Qafqazın işğalı başa çatdı. İrəvan çünki o qədər strateji məntəqə idi. Ona görə ermənilər İrana çıxış üçün ikinci erməni dövlətinin genişləndirilməsi, istiqamətə ikinci addımın həyata keçirilməsi üçün bir niyyətini həyata keçirmək istədilər. Yəni, o niyyətə həm İrana çıxışı təmin etmək idi, həm də Türk dövlətləri arasında qızıl körpü olan Azərbaycanın ərazisinə bir zolaq çəkmək və Osmanlı İmperatorluğundan, yəni türklərlə bizim aramızda olan bu bağlılığı, bu xətləri qırmaq. Və bu erməni dövlətinin çox məkirli niyyətindən rəl gəlirdi. Və mən bir məsələni burada xüsusi olaraq, yəni ərazi işğalları bununla əlaqələndirildi. Sonra ki, Azərbaycanın rəhbərliyinə gəlmiş adamların içərisində iki nəfər, yəni təqribən Mircəfər Bağırov, yəni bir 26-27 il ərzində iki nəfər Cəmil Nərman Nərmanovla Mircəfər Bağırov rəhbərlikdə Azərbaycan türkləri idi. Qalan ermənilər idi və bütün Azərbaycan idarəsi ermənilərin əlinə keçmişdi və yaxud da erməni siyasətinə xidmət edən şəxslərin əlinə keçmişdi. Ona görə də torpaqlar bunlar üçün heç bir şey idi. Yəni, sənin Nərman Nərmanovun adicə verdiyi bəyanat ermənilər, hətta Azərbaycan hökumətinin daxilində Azərbaycanın birinci şəxsinin verdiyi bəyanat saxtalaşdırılırdı. Və cəmiyyətə o şəkildə, tarix üçün o şəkildə gedirdi. Bu da nədən qaynaqlanırdı? Ermənilər bu məsələdə ciddi şəkildə təşkilatlanmış millətə çevrilmişdilər. Və mən bu da bir məsələni də xüsusi olaraq demək istəyirəm. Erməni dövlətinin yaranması haqqındakı tarixşünaslıqdakı konsepsiyalar çox önəmlidir, çox mühümdür. Bu konsepsiyanın biri erməni dövlətinin batısı Kaçaz Nuninin 1923-cü ildə yazdığı Daşınan Sütuna Bir Şey Qalmadı əsəridir. O əsərdə ilk dəfə göstərir ki, erməni dövlətinin yaranması iki türk, üzr istəyirəm, Daşınaq sütunun apardığı mübarizənin əsnasında baş verdi. Çünki Daşınaq sütun bunu həll etdi, keçdi. İkincisi, Sovet tarixşünaslığıdır. Sovet dövrünün erməni tarixşünaslığında bu məsələ qoyulur ki, iki türk hərbçisi, hərbi generalı, hərbi naziri bir həftə fikirləşdilər və nəhayət qərara gəldilər ki, ermənilərə dövlət yaratmaq həm ermənilərə, həm də türklərə mənafeyinə xidmət edir. Çox maraqlıdır. Üçüncü konsepsiya çox maraqlı bir konsepsiyadır. Bu da Paşinyanın irəli sürdüyü konsepsiyadır. Paşinyan o vaxtı ki, siz dediniz sualınızı cavab olaraq deyirəm. Siz ki, deyirsiniz ki, necə oldu 9000 kvadrat kilometr at? O ərəfədə ki, Osmanlı artıq məğlub oldu və Mudros sazişini imzaladı, hərbi əməliyyatlar dayandı. Bu hərbi əməliyyatlar dayanan ərəfədə istifadə edib Sərdarabad, Aleksandropol istiqamətində ermənilər uğurlar qazandı, müvəqqəti. Yəni, biz tarixi mövzu ilə bağlı, təbii ki, verilişimizin çox hissəsi tarixi həsr olundu. Amma mən istəyərdim bir də bugünümüzdən danışaq. Bu ideyanın yaranması aşağı-yuxarı siz qeyd elədiniz, əvvəlcədən var idi.
Mən istəyirdim görülən işlərə. Bax, o ideya məsələsi və görülən işlərlə əlaqəli bir məsələni deyim. Birincisi, təqribən bütün Azərbaycan ocaqlarında olan dostlarımızla biz 7 il bundan qabaq təqribən, bax, haradasa bu olardı 2012-ci ildə biz dəfələrlə söhbət etdik və o dövrdə bizim bu söhbət etməyimizə səbəb olan bir amil oldu. Azərbaycanın siyasi rəhbərliyi ilk dəfə olaraq 3 respublika var da Ermənistanda, Azərbaycan torpaqlarında yaranan 3 respublika var. Ararat Respublikası, Sovet Ermənistanı və müasir Ermənistan Respublikası. Bəli. Bizim tarixdə bunlara münasibət ilk dəfə olaraq bunlara münasibət dövlət səviyyəsində tarix Azərbaycan torpaqlarında Ermənistanın yaranması ideyası bu hakimiyyət tərəfindən etiraf edildi. Bu hakimiyyət bunu dedi ki, bəli, bu bizim Azərbaycan torpaqlarıdır, əzəli torpaqlarımızdır. Bu fikir ifadə olunanda, məsələn İlham Əliyev tərəfindən bu fikir ifadə olunanda ilk dəfə bu ideyanı biz gündəmə gətirmək istədik. Amma düzü o vaxtlar tam qətəminlik yox idi. Bu məsələdə dövlətin siyasi iradəsi ilə millətin siyasi iradəsi çulğalaşmasa, bunun həyata keçəcəyi, bunun nəyəsə nail olmaq bu məsələdə çətindir. Ona görə də bizim yəni bir məsələ, bu məsələ bizim üçün çox önəmlidir. Qəndər bəy, sözünüzün qüvvəti olaraq son günlər keçmiş Səhiyyə naziri Əli İnsanov öz müsahibəsində 90-cı illərdə bu ideyanın Heydər Əliyev ilə müzakirə edildiyini deyib. Və deyir Heydər Əliyev mənə deyir gözlə. Bununla bağlı sizin fikriniz var mı? Yəni siz bunu artıq bütün Azərbaycan ocaqlarında müzakirə etdiyinizi deyirsiniz, amma Əli İnsanov daha 90-cı illərdə bunu gündəmi gətirdiyini deyir. Mən də qulaq asdım Əli İnsanovun çıxışına. Bu məsələ bizdə sistemli şəkildə, hətta Qafar Çaxmaqlının özündən, biz Qafar Çaxmaqlının hardasa 32 ildir professorla bizim bir yerdə işləmişik. Millət qəzetində də, başqa mən onda tələbə idim hətta, bir yerdə işləmişik. Bir yerdə bu məsələlər ətrafında fikir mübadiləmiz olub. Bu dövlətin elan olunması, 9 mayda da bu şəkildə elan olunması məsələsi, yenə mən deyirəm, yaranmış geosiyasi vəziyyət və Azərbaycanda bunun elan edilməsi üçün fikir ayrılığının dövlətdə və millətdə fikir ayrılığının olmaması ilə əlaqədardır. Bu, birinci buradan qayıdır. Bunda vahid fikir var. Vahid fikir var. Aydın. Və bu vahid fikir bu ideyanın ortaya gəlməsi və ilk dəfə olaraq Qərbi Azərbaycan torpaqlarına ümumilli bir konsepsiyanın ortaya gəlməsi ilə bağlıdır. Bu da nəyə etibar edir bu konsepsiya? İki mühüm məsələni etibar edir. Birincisi, Azərbaycan xalqı həmin ərazilərə iddiasını ortaya qoyur və bu bütün Azərbaycanın işidir. Bu, Qərbal, hər bir kəs Qərbi Azərbaycanlı olur bu məsələdə. Yəni, məsələni regionlaşdırmaq olmaz. Olmur. Burada yəni, əksinə. Bu əslində vətən, xəyanət. Əslində biz problemi vətən problemi kontekstinə qaldırırıq. Birinci məsələ budur. İkinci məsələ, biz Qərbi Azərbaycan torpaqlarına qayıdışı təmin edirik. Ermənilər nəhayət dərk eləməlidir o həddə qədər ki, onlar bizlə bir yerdə bircə yaşayış konsepsiyasını və bu siyasi reallığı qəbul eləməlidirlər. Üçüncü mühüm reallıq ondan ibarət ki, ermənilər Dağlıq Qarabağ olan ərazi iddialarından bir mənalı şəkildə əl çəkməlidirlər. Çünki erməni dövlətinin yaranışının kökündə duran o 5 məliklik ideologiyası əsnasında Lazarevin yazdığı o konsepsiya, onun əsnasında irəli atılmış bu konsepsiya saxtadır. Ermənilərin dövlət yaratması bu tarixi coğrafyaya aid deyil, bunu bütün bəşəriyyət və bütün dünya bilir. Erməni dövlət yaratmaq üçün dünyanın bu dəqiqə qədərini həll edən bütün dövlətlər bu çıxışın mübarizə aparır. Buna görə bizim əlimizdə bu məsələləri sübut etməyə heç bir hacət yoxdur. Ermənilər özləri də bunu etiraf edir və millətimiz üçün çox unikal bir mühit yaranıb. Dövlətin iradəsi ilə xalqın iradəsi bu məsələdə birdir. Ona görə də biz addım addım beynəlxalq hüquq qaydalarına uyğun olaraq biz bu şəkildə yaranmış dövlətlərin tarixi təcrübəsini nəzərə alaraq, yəni tanınmamış amma mövcud olan dövlətlər mövcuddur. Kipr Respublikası mövcuddur. Şimali Kipr. Şimali Kipr, Fələstin nümunəsi var və digər bu şəkildə çoxlu nümunələr var. Tibetlilərin nümunələri var. Hükuməti var. Ona görə də biz bu məsələləri ətrafında çox ciddi işlər gedir. Hansı işlər görürsünüz? Məsələn, əgər sir deyilsə. Hansı işlər gedir? Mən sizə deyim ki, birinci, Qərbi Azərbaycan kökənli əhalinin siyahı alınması ilə əlaqədar çox ciddi təşkilatı işlər başlanılıb. Siz bir anda təsəvvür edin ki, bizim sayt, bax,
necə hazırlanır? Orada çoxlu proqramistlər işləyir və sayta daxil olursan, mahallar üzrə tutaq ki, 16 mahaldır. 16 mahalın kəndləri müəyyənləşdirilib, hər kənd üzrə. Əslində, bugün Facebook səhifələri var, onların nə bilim nələri, nələri. Onlar bizə kömək edən çox ciddi amillərdir. Və hər bir adamın, o cümlədən bax, bizim ailənin Göyçə mahalından köçünə dair köç sənədi var. Çox gözəl. Biz onların hamısını daxil oluruq. Tutaq, Sovet pasportları da çox önəmlidir. Sovet, əlbəttə, o Sovet pasportları, atamın metrikası, anamın metrikası, babalarımızın da. Qalır mı o pasportlar? Əlbəttə, durur və bizdə onların hamısı var. Hətta köç sənədimiz var, neçə tərkibdə gəlmiş bura. Nazirlər Sovetinin qərarı əsasında. Bu rəsmi dövlət sənədidir. Daxil oluruq sayta, məsələn, Basarkeçər rayonunun Qaraqonlu kəndində. Daxil olduq və oradan qeydiyyatdan keçdik və kimlik sənədimizi subut kimi də oradan qeydiyyatda aldırdıq ki, bu nömrəli sənəddir. Çox gözəldir. Bundan sonra orada bizim say bazamız yerləşdi. Bundan sonra bizim elektron, müasir qaydalarda büyünlərin, seçkilərin keçirilməsinin çox üsulları var. Və dünya kiber münasibətlər dünyasıdır. Və bu yaxın günlərdə, daha yaxın aylarda, yaxın illərdə biz daha ciddi bu cür idarəçilik sisteminin daha ciddi nümunələrinə rast gələcəyik və bizim üçün, zaman bizim xeyrimizə işləyir bu məsələlərdə. Biz 5 milyon əhali, 4 milyon əhali, yəni Türkiyəli, buralı, dünyanın müxtəlif yerlərində insanlar daxil olur, ərazi üzrə, məsələn, tutaq ki, 500 min insan qeydiyyatdan keçib, 75 millət vəkili seçilməlidir. Bu artıq legitim konstitusion millətin iradəsinə formalaşan... Yəni, müzakirət parlamentlərinin formalaşması bəli, təcrübəsi bütün, var. Hətta mən sizə deyim, bütün hüquq və dövlət quruculuğu, beynəlxalq əlaqələr, türk dilli dövlətlərin diaspor təşkilatları ilə işlərin görülməsi, Qərbi Azərbaycan İrəvan Respublikasının müftisinin müəyyən olunmasına qədər məsələlər həllini tapıbdır. Artıq müftiyə qədər bizim işlər yəni davamlı olaraq müzakirə olunub. Mən sonda sizdən bir sual soruşmaq istəyirəm. Verilişimizin təəssüf ki, vaxtı sona çatdı. Bu məsələlərlə məşğulsunuz, yəni bu gerçəkdən ciddi addımlardır. Belə bir deməli, fəaliyyətlərin dönəmində biz Azərbaycan hakimiyyətinin, Türkiyə hakimiyyətinin bu məsələlərə aşağı-yuxarı bir reaksiyalarını necə hiss edirsiniz? Çox maraqlıdır və maraqlı sualdır. Onlar üçün də maraqlıdır bu məsələlər. Bu məsələ Türkiyə ilə Azərbaycan dövlətinin ortaq işidir. Ortaq dəstəyə əsasən. Mənəvi olaraq. Mənəvi olaraq. Həm də tarixi bağlılıq. Tarixi hüquqi. Hüququ, bəli. Bağlılığın, bizim oraq qaydışımızın hüququ varisliyi təmin olunmalıdır. Bu məsələdə dövlət tərəf, yəni açıq deyək ki, dövlət tərəfindən maniyyə yoxdur. Hələlik biz hər hansı başqa münasibəti bilmirik, amma Türkiyə tərəfindən müəyyən adamların əlaqəyə çıxdığı, müəyyən adamların hələlik maraq dairəsindədir filan ki, bu hara gedəcək, nə dərəcədə məsələlər ciddidir. Amma artıq bu məsələ hər iki cəmiyyətin gündəminə oturubdur. Hər iki cəmiyyətin insanları tərəfindən çox ciddi şəkildə qarşılanıbdır. Çox ciddi bir ilgiyə sahibdir. Və azərbaycanlıların yəni bu coğrafiyada, Cənubi Qafqaz coğrafiyası, coğrafiyasında təqribən sayı xeylidir. Yəni, 10 milyonla biz bunu kifayətləndirə bilmərik. Bu, həddən artıq 20 milyona da yaxındır. Türkiyəli və s. O cümlədən də biz burada nələrə udacaq? Bax, Azərbaycan cəmiyyətinin ən böyük qazancı, Azərbaycan dövlətinin ən böyük qazancıları nədədir? Qısaca mən bir-iki nüansı deyim. Birincisi, Qarabağ məsələsində çox ciddi bir siyasi dönüş əmələ gəlir. Beynəlxalq münasibətlərdə Qarabağla bağlı Azərbaycanın geosiyasi vəziyyətinin dəyərləndirilməsində tamam fərqli situasiya ortaya çıxır. Burada Azərbaycanın mövqeləri həddən artıq güclənir. Azərbaycanlıların ora qaytarılması artıq müzakirələrin predmetinə daxil olur. İkincisi, Azərbaycan cəmiyyəti təşkilatlanır. Azərbaycan cəmiyyəti və ermənilərin törətdiyi soyqırım və bütün tarixi həqiqətlər böyük bir insan potensialının araşdırması ilə, böyük bir insan potensialının hərəkətə gəlməsi ilə dünyanın gündəminə gəlir. Mən qalan məsələləri demək istəmirəm. Çox təşəkkürlər Qələndər bəy. Mənə də gəlir ki, bu çox önəmli məsələlərdir. Birini də mən deyim ki, Ermənistanın artıq 30 ilə yaxındır monoetnik mahiyyətini dünyaya göstərməkdən ötürü də çox ciddi bir tutarqadır və Ermənistandan narahat olan dövlət yoxdur bu məsələdə. Çox təşəkkürlər Qələndər bəy. Biz Qərbi Azərbaycan, yəni İrəvan Respublikasının hal-hazırda Təşkilat Komitəsinin sədr müavini, siyasi məsələlər üzrə sədr müavini, tarixçi Qələndər Muxtarlı ilə bu məsələlərə aynə tutmağa çalışdıq. Təbii ki, bu barədə söhbətlərimiz davamlı olacaq. 24 dəqiqə bu haqda danışdıq və inanıram ki, sizin üçün maraqlı oldu. Sağ olun, sağ olun, qalın.